Salam YouTube, Qrafon online'dır. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayət. Bugün Qrafon Full Energy Drinklə yeni kampaniyaya start verir. Bu videomuz uduşlarla zəngin olacaq. Bu haqda videonun sonunda daha ətraflı məlumat verəcəm. İndi isə əsas işimiz Full Energy Drink və Qrafon kanalının abunə sayını zənginləşdirməkdir. Bunun üçün Qrafon komandası tam səfərbər olub. Bu kampaniyada Qrafon komandasının ən kiçik üzvü olan Charlie də iştirak edir. Full it, full yaşa. İlk öncə birinci işimizi deyim. Bu isti yay havasında səhərin full içmək istəyən varsa, sadəcə bir şərtə əməl edir. Full Energy Drink və Qrafon YouTube kanallarına abunə olmaq, daha sonra isə nuş olsun. Oh, that's all right. Bu kampaniyada iştirak edənlər də oldu, iştirak etmək istəməyənlər də. Amma Qrafon komandası inamla missiyasını həyata keçirməyə davam edir. Qrafon komandası belə isti havada fulla sərinlədi və missiyasına davam etdi. Heç kim yorulmaq bilmirdi. Homo sapiens və Qaqa sapienslar bu kampaniyaya qatıldılar. Bu bir zarafatdır. Kanala abunə olub full içənlərin bəziləri sonradan abunəlikdən çıxdılar. Amma onlar bilmədilər ki, kampaniya giveaway ilə davam edəcək. Bu barədə biraz sonra. Bu missiyada daha çox sevinən elə bil tək Charlie idi. Yox, hələ son deyil. Giveaway-in şərtləri qaldı axı. Qrafon Full Energy-nin dəstəyi ilə uduş kampaniyası keçirir. Əsas uduşda nəyin olmasını deyim. Bilirəm ki, bunu hamı gözləyir. Birinci yerin qalibinə dəyəri 180 manat olan full termə çanta. Əlbəttə ki, bu çanta boş olmayacaq. Yəni Full Energy Drinklə dolu çanta. Bir ədəd tişört və Full Energy Drinkin dəyərli hədiyyələri olan paket.
İkinci yerin sahibinə tişört, 12 ədəd Full Energy drink içkisi və Full Energy-nin dəyərli hədiyyələri olan paket qazanacaq. Oh, that's all right. Bunun üçün nə etmək lazımdır? 1. Full Energy Drink və Qrafon YouTube kanallarına abunə olmaq. 2. Full Energy Drink və Qrafon Instagram səhifələrinə abunə olmaq. 3. Bu videonu like etmək və ən əsası Full iç, full yaşa sözləri ilə başlayan komment yazılması. Kommentlərdə öz sosial əlaqələrinizi yazmağı da unutmayın ki, qalib olanlarla əlaqə yarada bilək. 4. Bu videonu paylaşmaq. 3 həftədən sonra onlayn yayımda randomizer vasitəsilə qaliblər təyin ediləcək. Hamınız iştirak edə bilərsiniz. Hamınıza uğurlar arzulayıram. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Oh, that's all right. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.